İndi Yaşar söyür, çıxıb belə şeylər deyir, aydındır. Subhanallah, yeganə yer üzündə bəlkə də müsəlmandır ki, adam onun hidayət olmasını istəmir. Təsəvvür edirsən? Yəni qoy elə də qalsın yəni. Qoy bax belə deyə-deyə ölsün. Bəlkə də yeganə müsəlmandır ki, adam ona hidayət olmasını istəmir. Çünki belə adamdır. O söz var Emil. Əl demək olmaz. Hə, əl demək olmaz ona qardaş. Qoy danışsın, qoy söysün, eybi yox. Məlumdur, hamı bilir. Allah Subhanahu və Teala islah eləsin. Hər bir halda cavab nədir? Söyüşə cavab verə bilmirəm. Yaraşmır bizə. O orada bir məsələ barəsində deyir mənim haqqımda. Qardaşlar qulaq asırlar da. Orada mənim haqqımda belə sözlər deyir. Bismillah. Güya mən özümü dartıram. Məsələ yazmışdım da. Təkəbbür aparıram özümü. Dəvətdə özümü nömrə bir hesab edirəm. Məndən yoxdur. Mən bir nömrəyəm. Mən tonlarla kitab oxumuşam. Mən sizi bağlayaram. Bu kimi şeylər demir mənim haqqımda. Nə bilim, deyəsən bu çamadanın ağzı açılıb ona. Nəsə də kimsə pul verir, dünya söhbətidir mənə. Deyəsən yenə mənə şey eləyirlər, başlayıb danışmağa. O, bu kimi şeylər yoxdur. Nə bilim, filan qədər kitab oxumuşam, filan yerdə demişəm ki, hamınız məndən aşağısınız. İndi orada deyir də sözlərini yadından çıxıb. Orada sözlər var ya mənim haqqımda dediyi. Mən buna belə cavab verirəm. Əgər o dediyi sözlər mənim haqqımda düzdürsə, mən elə sözlər demişəmsə, nə vaxtsa, kiməsə, birinci Allahın, ikinci mələklərin, üçüncü yer üzündə olan bütün insanların ona lənət olsun. Əgər mən belə söz demişəmsə. Yox, əgər o yalan deyirsə, hə? İftira. Hə, iftira, yalan deyirsə, qoy Allahın, mələklərin və bütün insanların lənəti onun üzərinə olsun. Mən əmin deyirəm, Allahümmə. Desin əmin, lazım deyil çıxıb YouTube-da ekran demək. Özü özünə desin əmin, sonra baxarıq inşallah. Hətta vallahi mən deyirəm, hamımızın övladı var, deyil mi? Balası var hamımızın, Yaşarın da, mənim də, hamımızın. Allah Subhanahu və Teala hamısını salihlərdən eləsin. Əgər mən o sözləri demişəmsə, hardasa, kiməsə, Allah Teala o insanın övladlarını öldürsün, sevimli balasını öldürsün. Yox, əgər deməmişəmsə, iddia edən, yalan deyirsə, qoy onun övladlarını öldürsün. Yəni bundan artıq nə deyə bilərəm Emil? Başa sala bilirəm axı. Bundan artıq insan nə deyə bilər?